Ötən ay xaricdə təhsil alan 71 nəfərin diplomu tanınmayıb. Mənfi qərarlar təhsil forması, akreditasiyası, ali təhsil müəssisəsi, sərhəd xidmətinin məlumatı, dövlət nümunəli olmayan diplomlar və digər amillərlə bağlı olub. 21 ölkə arasında ilk üçlüyə Türkiyə, Rusiya, Ukrayna daxildir. Diplomların tanınması ilə bağlı iyun ayı üzrə ümumilikdə 308 müraciət qeydə alınıb.